Bəşər tarixinin ən qanlı faciəsidir Xocalı soyqırımı. Üzərindən illər də keçsə, Azərbaycan xalqının, Xocalı sakinlərinin yaddaşından heç vaxt silinmir və silinməyəcək də. Elə bu səbəbdən sərsatlarından etibarən Ana Haray abidəsinin qarşısında sözün əsl mənasında izdiham müşahidə edilir. Xocalı soyqırımının anım günü Azərbaycan xalqının birliyinin, milli təəssübkeşliyinin rəmzidir. Bütün dünyanın gözü qarşısında baş verən bu dəhşətli soyqırımının 31-ci il dönümü Ana Haray abidəsinin ziyarəti ilə anılır. Bu dünyada Xocalı soyqırımı dahi təkrar olmasın deyə biz dünya ictimaiyyəti buna çağırdı. Və inanıram ki, inşallah dünya ictimaiyyəti bundan dərs götürəcək və bu Xocalı faciəsi kimi hadisələr dünyada baş verməyəcək. Vatan, millət, dövlət, bayraq, egemenlik və bağımsızlık uğrunda canlarından geçən tüm şəhidlərimizə Allahdan rəhmət diliyor, manevi huzurlarında saygıyla eğiliyoruz. 1991-ci ilin statistikasına əsasən Xocalda 6300 nəfər əhali yaşayırdı. 1992-ci ilin yanvarından etibarən bu böyüklükdə şəhərdə elektrik təchizatı kəsildi. Bununla da Xocalı cəmaatının qara günləri başladı. Azərbaycan xalqı inanır ki, cənab prezidentin rəhbərliyi ilə Zəngəzur dəhlizi də Laçın koridoru da açılacaq, bölgəyə sülh və əmanlıq gələcəkdir. Xocalı həqiqətlərinin dünyaya çatdırılması, beynəlxalq aləmdə yayılması, bu faciəyə obyektiv qiymət verilməsi Azərbaycan dövlət siyasətinin prioritet istiqamətlərindən biridir. Soyqırımını törədənlərin ifşa olunması və beynəlxalq ictimaiyyətin geniş məlumatlandırılması ən ali səviyyədə həyata keçirilən missiyadır və hər bir azərbaycanlının vəzifəsidir. Ali Baş Komandan dəmir yumruqla fəxr edirik ki, 44 günlük müharibədə bizim bütün torpaqlarımız azad oldu. Allah şəhidlərimizə rəhmət eləsin, qazlarımızə can sağlığı versin. Xocalı bizim yaralı yerimizdir. Dediyim kimi, ilkimizdir. İlk 20 yanvardan sonraki bizim o gələn qırğınlarımızın, fəlakətlərimizin başlanğıcıdır. Həmçinin Beynəlxalq Cəza Məhkəməsi tərəfindən o Sərkisyanlar, Köçəryanlar, hansı ki əlqanlı canilər bugün azadlıqdadır, onlar da öz bəlalarını görməlidirlər. Bu tək mənim yox, bütün Xocalı sakinlərinin haraydı. Xocalıya ədalət, bəşəriyyətin ən böyük faciələrindən olan Xocalı soyqırımı haqqında faktların dünyaya çatdırılması istiqamətində aparılan kampaniya öz nəticəsini verməkdədir. Ən əsası odur ki, bura bugünkü gündə qalib ölkənin vətəndaşı kimi gəlirik. Bu sevindirici məqamdır bizim üçün. Ermənilər Xocalıya hücum zamanı mülki şəxslərin zərər çəkdiyini etiraf etsələr də, bu hərbi cinayətləri törədənlər barədə heç bir tədbir görmədilər. Yalnız 28 il sonra 44 günlük vətən müharibəsində əldə edilən parlaq qələbə ilə Azərbaycan ordusu hərb meydanında qarşı tərəfin cavabını verdi. Xocalı soyqırımı xalqımızın birliyinin, milli təəssübkeşliyinin simvoludur. Artıq 3 ildir ki, xalqımız Xocalı soyqırımı abidəsini başı dik, alnı açıq ziyarət edir. Çünki 44 günlük vətən müharibəsi zamanı digər şəhidlərimiz kimi Xocalı şəhidlərinin də qisası alındı. Bu qisas insanlıq əleyhinə cinayətlər törədən Ermənistan tərəfini beynəlxalq hüququn mühakiməsindən xilas etmir. Azərbaycan bu gün də Xocalıya ədalət axtarışında hərbi cinayətkarların cəzalandırılmasını tələb edir. Yalnız o vaxt itkin düşən 150 nəfərin taleyi aydınlıq, həlak olan 613 nəfərin ruhu dinclik tapa bilər. Ayşəm Rüstəmova, ASTV Xəbər.